MDB üçün 100 ideya beynəlxalq müsabiqəsinin finalçıları Bakıda bir araya gəlib, gələcəyin alimləri müsabiqəyə yeni ideyaları və ixtiraları ilə qatılıblar. Kristal Sarayı MDB üçün 100 ideya beynəlxalq müsabiqəsinin finalına və buna həsr olunmuş sərginin açılışına ev sahibliyi edib. Müsabiqə Bakıda Müstəqil Dövlətlər Birliyinə üzv dövlətlərin Gənclərlə İş üzrə Şurasının iclası ilə bərabər keçirilir. Azərbaycanla yanaşı Belarus, Qazaxıstan, Qırğızıstan, Rusiya, Tacikistan və Özbəkistandan olan gənclər öz yeniliklərini bu müsabiqəyə təqdim edib. Layihənin müəllifləri, tələbələr, gənclər, yuxarı sinif şagirdləridir. Və təxminən 10 istiqamət üzrə mövzular təqdim olunub. Yəni, burada sırf elmi layihələr var, eyni zamanda könüllülüyün inkişafı ilə bağlı, sosial yönümlü və s. Və təqdim olunan layihələr yenidir, ilk dəfə olan layihələrdir. Təqdim olunur şərtlərə görə və Beynəlxalq Münsiflər Heyəti, yəni müxtəlif bu MDB ölkələrinə olan alimlər, ekspertlərin iştirakı ilə yaranmış münsiflər heyətidir. Onlar bu iki gün ərzində bu layihələrin təqdimatlarını dinləyəcək, tanış olacaqlar və qiymətləndirəcəklər. Sərgiyə gələn izləyicilər müxtəlif yönlü ideyalarla tanış olmaq imkanını qazanıb. Sərgidə məşhur elm adamları və mütəfəkkirlərin qiyafəsində olan tamaşaçılar hər kəsin diqqətini çəkirdi. Məşhur alim Einsteinin diqqətini isə görmə qabiliyyəti zəif insanlar üçün xüsusi olaraq hazırlanan bu qurğu cəlb etdi. Əsanın üzərinə bərkidilən qurğu səs siqnalı vasitəsilə sahibinə qarşıda hər hansı bir əşyanın və ya insanın olmasına xəbər verir. Qurğunun işləmə radiusu 2 metrə qədərdir. Bizim diqqətimizi isə Aral dənizinin problemlərinə həsr olunan bu stend çəkdi. Mən bu layihəni Aral dənizinin xilas etməsi üzrə Beynəlxalq Fond ilə birgə hazırlamışam. Biz Şərqi Aralın mühafizəsi üzrə monitoring stansiyasının yaradılmasını planlaşdırırıq. Burada müvafiq araşdırmalar apararaq, gələcəkdə bu cür ekoloji faciələrin qarşısını almaq niyyətindəyik. Gənclərin təqdim etdiyi layihələr müxtəlifliyi ilə göz oxşurdu. Kimisi uşaqlar üçün elektrik şəbəkəsi və cihazlarda olar-olmazları izah edən proqramla, kimisi impulslə idarə olunan əl protezləri ilə, kimisi də böyük istehsalatda lazım olan sistemlərlə müsabiqədə iddiasını ortaya qoymuşdu. Təqdim etdiyimiz mexatron xətti avtomatlaşdırılmış və insan faktorunun olmadığı sistemi nümayiş etdirir. Mən 2000 avroya başa gələn sistemi 200 avroya hazırlayıb təhvil vermişəm. Bu sistemi hazırlamaq üçün 3 ay vaxt tələb olundu. Əsas üstünlüyü isə bu modulu Alman texnologiyalarına uyğunlaşdırmağın mümkünlüyüdür. Müsabiqə bugün yekunlaşır. Müsabiqənin əsas məqsədi MDB ölkələrinin elmə meyilli gəncləri arasında elmin populyarlaşdırılması, bununla yanaşı yeni ünsiyyət platformasının yaradılmasıdır. Növbəti illərdə bu müsabiqəyə digər MDB ölkələri ev sahibliyi edəcək. Sevinc Əmizadə, Naib Hacıyev, CBC.